Nə tərki Respublikanın prezidenti özü qov, karlığa, körlüğa, lallığa hakimlər də eləcə. Baxan yoxdur. Hani bu Respublikan, hani konstitusiya, hani qayda qanun? Noyabrın 22-sində tərtər işi kimi adlanan hadisələrdə zərər çəkmiş hərbçilər və onların yaxınları Prezident administrasiyasının qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Onlar istintaqın düzgün aparılmaması, məhkəmənin qeyri-şəffaflığı iddiaları ilə prezident və ya vitse-prezident ilə görüş tələb ediblər. Nəcməddin Sadıqovun yerinə Kərim Vəliyev qoyulub. Niyə? Ən çox hərbiçilər öldürülməsinə şahid eləyib. Öldürdürən Kərim Vəliyev olubdur. Xanlar Vəliyev olubdur. Bugün hamısı vəzifədədir. Kimdir bunları qoruyan? Bunu qoruyan sənsən İlham Əliyev. Və sən cavabdeh şəxs sənsən. Biz indən sonra qəbri heç kəsə müraciət eləmirik indən sonra cənnə. Bu dövlətin prezidenti və vitse prezidentinə tələb eləyirik ki, tərtər faciəsi içimizdən törədilər. Gedir Yerevanı Qarabağ alındı. Çox şükür əlbəttə ki hamının bütün deyim, Türk dünyasının bir bayramıdır. Demirəm, alçaltmıram qələbəsidir. Amma tərtərə ədalət gəlməyincə Azərbaycana ədalət yoxdur. İstəyirsən get dünyanı fəth elə. Etirazçılar onlara və həmçinin yaxınlarına edilən işgəncələrdən danışıb və bu əməlləri törədənlərin məhkəməyə cəlb olunmadığını deyiblər. Onlar məhkəmədə vəsadətlərinin təmin edilmədiyini də dilə gətiriblər. Belə görürəm ki, artıq prezident də bu işin içindədir. Çünki bunun ayrı yolu yoxdur. Mənim ailəmi öldürən insan bu gün məhkəməyə gəlib mənim qarşımda cavab verməyibsə, prezident hələ də buna susursa, nə isə marağı var ki, susur. Sevindi ki, istintaq yaradıldı. Allahıma şükür. Nə yaxşı. Yəqin ki, prezidentimiz hər dəfə məhkəmələrdə deyib birbaşa prezident idarə eləyir, prezident baxır, prezident izləyir. Nə tər prezident izləyir ki, orada qatillərdən, cinayətkarlardan bir dənə zərər çəkmiş danışan kimi susturur. Öt, keç. Niyə? Xanlar Vəliyev bir dəfə deməz ki, ay bala, sən niyə bu gündəsən? Kütahiyyətlə döyüblər, toka veriblər, suda boğublar. Hansı birini deyək, qardaş? Kəsib doğrayıblar, əli müstəhəl izi var, qolum başım çıxırıb, bədənim mənim sıcıq çıxırıbdır. Belə olmalıydım. Haqsızlıq hansı dərəcədədir? Bir helə vəsadət veririk. Heç biri qəbul olunmur. Birincisi, istintaq düzgün aparılmadı. İstintaqa bir vəsadət verildi ki, filan biz zərər çəkmiş olaraq bütün dəlil sübutlar ortaya qoyduq ki, siz istintaqı düzgün aparmamışsınız. Filan kəsər. Niyə? Tutulmayıb, ifadəsi alınmayıb və yaxud məhkəməyə göndərilmir, üzləşdirilmir. Rədd edildi. Həmin vəsadəti biz neçə səhifəli, məndə bəlkə də 20-yə yaxın vəsadət vermişəm. Heç biri qəbul olunmayıbdır. Polislər etirazçılara Prezident Administrasiyasının binasına yaxınlaşmağa imkan verməyiblər və onlara müsahibə verdikdən sonra ərazidən uzaqlaşmaları bildirilib. 2017-ci ildə Ermənistana casusluq etməkdə günahlandırılan bir qrup hərbi qulluqçu və mülki şəxs dövlətə xəyanət ittihamı ilə həbs edilib. Onların bir çoxunun dindirmələr zamanı işgəncə verilərək öldürülməsi xəbəri mediada yayılıb. Hüquq müdafiəçiləri ondan çox şəxsin öldürüldüyünü bildirib. Rəsmi qurumlar isə bunu təsdiq etməyib. Tərtər işi üzrə həbs edilənlərin 20-yə yaxını təqsirləri sübuta yetirilmədiyindən cinayət işinə xitam verilib. İstintaq zamanı işgəncələr nəticəsində həyatını itirən şəxslərdən də ölümündən sonra bəraət alanlar olub. 2021-ci ilin dekabrında Prezident İlham Əliyev tərtər işini nəzarətə götürdüyünü elan edib və işin yenidən araşdırılması üçün istintaq qrupu yaradılıb. Etiraz aksiyalarında adları çəkilən vəzifəli şəxslər bu proseslər boyu şikayətlərə münasibət bildirməyiblər. Onlar müstəqil mediaya açıq deyirlər. Bu ilin avqustunda tərtər hadisələri zamanı baş qərargah rəisi olmuş Nəcməddin Sadıqovun bacısı oğlu general-mayor Ramil Əsgərov 4 nəfərin məhkəməsində şahid ifadəsi verərkən hərbçilərə qarşı bir sıra qanunsuz hərəkətlərin edildiyini qeyd edib. Hazırda iş üzrə məhkəmə prosesləri keçirilir. Zərər çəkənlər və onların yaxınları məhkəmələrin gedişatından narazı olduqlarını bildirirlər.